Tez ol xəbər yolla, görüm necəsən. Gözlərin necədir, yerişin necə. Yaman darıxmışım mən səndən ötür. Bara bir soran ne, özün gəlincə. Yerimi bilmirəm, bilsəm gələrəm. Könlünü alaram, sevərəm gələrəm. Xəzərin köksündən qalxan dumanı, qaraşanı büküm, gətirəm sənə. Halıma yanman gərək, səsin düşəndə yada. Ötən günləri qoru, yaxşı bax vermə bada. Ayrılıq birdən isim, sən uzaq.